Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəli Ermənistan-Azərbaycan sərhədində baş verən hadisələrə münasibətini bildirib. Kanal 13 açıqlama verən Gültəkin xanım bildirib ki, Azərbaycan Müdafiə Nazirliyinin verdiği məlumatlar tam deyil. Ermənistan tərəfinin iddialarına tutarlı açıqlamalar verilməlidir. Eyni zamanda o qeyd edib ki, offshore hesablara pul daşıyan hakimiyyəti Qarabağı işğaldan azad etmək kimi bir dərdi yoxdur. Birincisi onu qeyd etmək istəyirəm ki, bizim həmin o toqquşmada Ermənistan-Azərbaycan sərhədinin Tovuz rayonu istiqamətində olan ərazisindəki toqquşmada 4 şəhidimiz var. O şəhidlərin acısı bizim ürəyimizi ağrıdır. O şəhidlər arasında 2002-ci il doğumlu bizim övladımız var. Digər şəhidlərin övladları var. Onlar atasız qaldılar. Təbii ki, bu böyük bir faciədir. Mən Allahdan şəhidlərimizə rəhmət diləyirəm və ilk öncə onu demək istəyirəm ki, münaqişənin açıq fazada olmadığı, faktiki deməli nizamlanma prosesinin davam etdiyi atəşkəs dövründə bu qədər şəhidin olması bu çox ürək ağrıdan məsələdir. Yəni əgər müharibə gedirsə, əgər torpaqlar uğrunda savaş varsa, mən başa düşürəm ki, burada itkilər də qaçılmazdır. Amma bu gün Azərbaycan-Ermənistan münaqişəsi danışıqlar mərhələsindədirsə və ən yüksək səviyyədə bu danışıqlar davam etdirilirsə, biz niyə hər gün şəhid verməliyik? Niyə hər gün övladlarımızı itirməliyik? Ailələrə od düşməlidir. Analar, atalar bədbəxt olmalıdır. Bax, bu bizi ən çox düşündürən məsələlərdən biridir. İkincisi, onu demək istəyirəm ki, Azərbaycan əraziləri, deməli, Dağlıq Qarabağ istiqamətində, Qarabağ ərazi istiqamətində işğal edilib və Tovuz istiqamətində Ermənistan-Azərbaycan qarşı durmasının baş verməsi kifayət qədər ciddi suallar doğurur. Yəni, niyə orada bu hadisə baş verib? Üçüncü qeyd etmək istədiyim məsələ ondan ibarətdir ki, Azərbaycan Müdafiə Nazirliyinin bugünə qədər ictimaiyyətə açıqladığı məlumatlar natamamdır, deməli dolğun deyil. Biz həmin məlumatlar əsasında orada konkret nəyin baş verməsi ilə bağlı hansısa bir yetkin qənaətə gələ bilmirik. Təsəvvürlərimiz tam deyil, aydın deyil. Digər tərəfdən biz bilirik ki, Ermənistan Müdafiə Nazirliyi ictimaiyyətlə daha yaxşı işləyir. Onlar mütəmadi olaraq baş verənlərlə bağlı ictimaiyyətə məlumatlar deməli çatdırırlar və onların çatdırdığı məlumatlara görə deməli azərbaycanlı hərbiçilər UAZ markalı avtomobildə sərhəd keçiblər və Ermənistan tərəfində həmin maşın bugün də Ermənistan tərəfində qalıb o maşın və bizim əskərlərimiz də məhz Ermənistan tərəfdə şəhid olub. Bu suallara da Azərbaycan Müdafiə Nazirliyi aydınlıq gətirməlidir. Birincisi ona görə ki, yəni Azərbaycan Tovuz istiqamətində Azərbaycan əskərlərinin Ermənistan tərəfə sərhədi keçməsi biraz müəmmalı məsələdir. Əgər bu fakt varsa buna izahat verilməlidir. Yoxdursa Azərbaycan Müdafiə Nazirliyi tutarlı faktlarla, sübutlarla bunu təkzib etməlidir. Çünki sərhəd xəttində çox ciddi müşahidə var. Müşahidə kameralara quraşdırılıb, nəzarət var və elə video kamera görüntüləri ilə digər imkanlarla bu faktın gerçək olub olmamasına aydınlıq gətirmək mümkündür və bu edilməlidir. Və eyni zamanda bizi o da düşündürür ki, Milli Şura olaraq biz onu da düşünürük ki, necə ola bilər ki, sərhəddə düşmənlə üz-üzə olan əskərlərimiz UAZ markalı, çox köhnə, deməli, dövrün tələblərinə uyğun gəlməyən, mənən artıq çoxdan aşınmış avtomobillərdən istifadə edir və həmin mövqelərə 18 yaşı təzəcə tamam olmuş, 3 aydır cəmi hərbi xidmətə çağırılmış, bizim faktiki olaraq körpə balalarımız göndərilir. Şəhidlər arasında da elə bir Daşdəmirov Xəyyam, məhz 18 yaşı təzə tamam olmuş bir şəhidimizdir, balamızdır. Ancaq məsələn Bakıda Yasamal rayonunda baş verən hadisə zamanı, münaqişə zamanı, daha doğrusu dinc vətəndaşlara hücum zamanı çevik polis alayı nan istifadə edilir və bu zaman çevik polis alayının deməli Yasamal sakinlərinə hücumu zamanı istifadə olunan maşınların dəyəri 100 minlərlə ölçülür. Yəni biz orada olan avtomobilləri gördük və gördük ki, avtomobillər Amerika istehsalı olan çox bahalı avtomobillərdir və həmin o əməliyyatda iştirak edən çevik polis alayının əməkdaşları da
deməli hazırlıqlı, təcrübəli, fiziki cəhətdən çox möhkəm polis zabitləridir, polis əməkdaşlarıdır. Bax, bununla bağlı bizdə çox ciddi suallar var. Əgər prioritet Azərbaycan ərazilərinin, torpaqlarının qorunmasıdırsa, əgər prioritet işğal olunmuş torpaqların azad edilməsidirsə, onda nə üçün düşmənlə üz-üzə biz çox yararsız bir texnika ilə çıxırıq, zəif, təcrübəsiz, 18 yaşlı əsgərlərlə çıxırıq, ancaq daxildə dinç sakinlərin evinə, yataq otağına çelik polis alayının çox təcrübəli, qolu zorlu, fiziki cəhətdən möhkəm zabitlərini göndəririk və eyni zamanda onların deməli silah sursatı da, onların maşınları da ən müasir standartlara cavab verir. Baxmayaraq ki, hərbiçilərimiz ilə bağlı vəziyyət göz önündədir. Bax, bu çox narahatlıq doğuran məsələdir və eyni zamanda mən istəyərdim ki, fürsətdən istifadə edib onu da qeyd edim ki, Azərbaycan hakimiyyət Qarabağ siyasətinə də yenidən baxması zamanıdır. Bir daha qeyd edirəm, deməli, atəşkəs dövründə bu qədər şəhidlərin verilməsi, bu qədər itkilərin olması bu anormal bir haldır, bu heç bir məntiqə sığmayan bir haldır və bununla bağlı Azərbaycan tərəfi çox ciddi şəkildə düşünməlidir, deməli, götür-qoy etməlidir və lazımdırsa, gərəkirsə beynəlxalq ictimaiyyətə də müraciət etməlidir, Minsk qrupu çərçivəsində fəaliyyətinə yenidən baxmalıdır. Çünki söhbət atəşkəsdən gedirsə, atəşkəsdə bu qədər şəhid ola bilməz. Azərbaycanda atəşkəs dövründə verilən şəhidlərin sayı az qala münaqişənin qaynar vaxtında, deməli, aktiv fazasında verilən şəhidlərimizin sayına yaxındır, bəlkə də hələ ondan da çoxdur. İndi mən dəqiq onu xatırlamıram, deyə bilmərəm. Ancaq bu doğrudan da rüsvayçı bir haldır. Bu məsələyə aydınlıq gətirməlidir və eyni zamanda Müdafiə Naziri də izahat verməlidir ki, niyə biz müharibə xəbərlərini erməni tərəfindən almalıyıq? Niyə beynəlxalq ictimaiyyəti ermənilər operativ qaydada müraciət etməlidirlər? Ancaq Azərbaycan tərəfi məlumatları çox deməli, bir tərəfli, yığcam və dolğun olmayan bir şəkildə cəmiyyətə çatdırmalıdır və faktiki olaraq cəmiyyəti də informasiya blokadasında qoymalıdır. Bu da bizi narahat edən məsələlərdir. Ona görə də bilirsiniz, bu məsələyə bugün bir mənalı qiymət vermək çətindir. Çünki bir daha qeyd edim ki, bizim informasiyalarımızda ciddi yarımçıqlıq var. Bu informasiyalar tam deyil, dolğun deyil. Ona görə də mənzərə aydın deyil. Bu müharibə genişlənərsə, şiddətlənərsə, növbəti bir Qarabağ müharibəsi başlayarsa, ümumiyyətlə Azərbaycan müxalifəti Azərbaycan iqtidarının yanında olacaqmı? Bu suallar əsasən Birincisi, mən hesab eləmirəm ki, müharibənin genişlənməsi üçün zəmin var. Bu müharibənin genişlənməsi üçün hal-hazırda mən heç bir əsas görmürəm. Həm Ermənistan tərəfindən belə bir istək görünmür. Digər tərəfdən Azərbaycanın özündə də mən düşünmürəm ki, bununla bağlı hansısa bir istək və ya hazırlıq olsun. Birincisi, ona görə ki, bütün dünyanı koronavirus kimi bir fəlakət cənginə alıb və koronavirus epidemiyasının yayılması ilə dünyada hətta aktiv olan münaqişə ocaqları da söndü, müharibələr dayandırıldı və ona görə də bugün müharibədən danışmaq bu çox yanlış məsələdir, qeyri-aktual məsələdir və inanmıram ki, cəbhədə baş verən bu təxribat hansısa bir formada bilmirəm, hansısa bir formada genişlənib müharibəyə çevrilsin və düşünürəm ki, Azərbaycan həm tərəfi, həm də erməni tərəfi bunun nə qədər məsuliyyətsiz və bir addım olacağını, məsuliyyətsiz əməli olacağını anlayır. Yəni, amma bu baxımdan, yəni mən münaqişəni gözləmirəm, müharibənin başlanmasından söhbət gedə bilməz hal-hazırda. Amma bir məsələni də xüsusi olaraq qeyd edim ki, mən artıq bundan öncə qeyd elədim ki, Azərbaycan hakimiyyətinin Azərbaycan ordusuna münasibəti bəlli, Azərbaycan əskərinə münasibəti bəlli, Azərbaycan ordusunun vəsaitləri offshore hesablara köçürülür, xaricə köçürülür, əskərin silah sursatına ayrılan vəsaitdən atqat alınır, Rosabaron ekspert xətti ilə atqatlar alınır və orada xarici hesablara köçürülür. Müdafiə Sənayesi Nazirliyi, Fövqəladə Hallar Nazirliyi, Müdafiə Nazirliyinin hesablarından birbaşa
ayrı-ayrı şəxslərin, fiziki şəxslərin hesablarına, offshore hesablarına vəsaitlər köçürülür və bunu edənlər, bunu edən yönetim, hakimiyyət təbii ki, Qarabağ dərdində deyil, təbii ki, torpaqların azad edilməsi niyyətində deyil. Ona görə də mən açığım deyim ki, bu hakimiyyətdən mən torpaqlarımızın azad edilməsini əsla və əsla gözləmirəm.